Azərbaycanı inkişaf nağıllarından dəm vuran, özünə Ali Baş Komandan deyən İlham Əliyev. Bakı küçələrini sel aparır. Bakı küçələrində kanalizasiya sistemi iflic vəziyyətdədir. Tikdirdiyiniz körpülər də həqiqətən də standartlara cavab vermir. Ziya Məmmədovla birgə layihə qurmuşdunuz və 2004, 2006, 2007-ci illərdə küllü miqdarda Azərbaycan xəzinəsinə ziyan vurmuşsunuz və Avropa standartlarına cavab verəcək adlı körpülər tikmişsiniz, amma sel nəticəsində məlum olur ki, bunlar heç zibil standartlarına cavab vermirlər. Niyə? Çünki korrupsiya olub orada. Çünki güclü miqdarda yiyinti olub orada. Ziya Məmmədov, sən güclü yiyinti ilə məşğul olmuşsunuz. Bürlər kanalizasiya sistemi şəhəri iflic vəziyyətinə qoyub. Bəzi trollar deyir ki, sel basıb, yağış yağıb və çatdırmır kanalizasiya. Avropada da sellər olur, daşqınlar olur. Bir dəfə yadınıza gəlirsə, Almaniyada sel oldu. Bəli, o sel həqiqətən də güclü bir sel idi. Elə bir yağış durmadan bir həftə yağsa Bakıya, siz təsəvvür edin, Bakı nə hala düşər. Bakıda insanlar İlham Əliyev suya kəllə vurur. İnkişaf budur, ye student qədəş. İnkişaf budur. Şəkillərdən görürsünüz. İnsanları necə siz əzirsiniz. İnsanların necə haqlarını əllərindən almışsınız. İnsanların rahat yaşamaq hüquqlarını əllərindən almışsınız. Və bugünləri Azərbaycan xalqına səslənirəm. Yaşadığınız həyatdan məmnunsunuzmu? Əgər məmnunsunuzsa yazın şərhlərdə. Bəli, məmnunuq. Məmnun deyilsinizsə yazın ki, xeyr, məmnun deyilik. Və bunu İlham Əliyev şəxsən izləyəcək. Bilirsiniz ki, blogerləri İlham Əliyev həqiqətən də tanıyır və it kimi də bizdən qorxur. Ona görə qorxur ki, biz xalqın səsiyik, biz xalqın dilindən danışırıq, biz xalqın problemlərini açırıq, göstəririk və xalqın üçündə çalışacağam, sonuna qədər bu yolda getməyə hazıram. İlham Əliyev, istefa ver, rədd ol, çıx, get. Hüseyin TV kanalını izleyin, buranı beğenin, kanalımıza abone olun ve sizinle ben Orhan Ağayev idim.